prosesi. Artroz dediğimiz yani diz, uçanak, çiğin oynaklarında uzun müddet geçen iltihabi prosesler nəticəsində oynak qığırdağı yeyilir və xəstənin hərəkət məhdudluğu formu əmələ gəlir oynaklarda. Belə də daha çox praktikamızda gördüyümüz diz oynağı, uçanak oynaklarında hansı ki yaşlı nəslin ciddi problemlerinden biri de bu artroz problemidir. Bir çox xəstələrimiz artrozun birinci, üçüncü, üçüncü, dördüncü dərəcələrinə qədər bəzən gedib çıxa bilirlər. Yalnız ki, bu əziyyət çəkirlər bunlardan. Və biz onkoloji praktikada nə istifadə edirik bu xəstələrin müalicəsində? İlk növbədə sözsüz müraciət edən xəstələr mütləq travmatoloqun konsultasiyasını alırlar. Əgər burada kəskin proses olub olmadığını, iltihabı kəskin proses olub olmadığını və yaxud da ki, cərrahi müdaxilə ehtiyacı olub olmadığını araşdırırıq. Əgər cərrahi müdaxilə ehtiyacı yoxdursa, biz gündəlik praktikamızda artrozların müalicəsi üçün ozonu terapiyadan istifadə edirik. Yəni ozon qazının oynaq daxili inyeksiyası. Bunu diz oynağına da, buçanaq oynağına da və çiğin oynağına da istifadə edilmək olur. Məqsəd, ozon yeridilməsi məqsəd nədən ibarət? Yəni normalda ümumiyyətlə ozon qazının əsas üstünlüklərindən biri orqanizmdə iltihab əleyhinə bir reaksiya yaratması, orqanizm immunitetini artırmaq, sağalma işlərinə, regenerasiya işlərinə kömək etməkdir. Və oynaq daxili yerdilən ozon həmən oynaq qığırdağının yeyilmiş hissəsində, zədələnmiş hissəsində oynaq qığırdağının təzələnməsinə, yəni sağalmasına gətirir çıxar. Və bir neçə inyeksiyadan sonra, 3 və ya 5 inyeksiyadan sonra demək olar ki, xəstənin şikayətləri azalır, ağrıları keçir və ağrının keçmə səbəbi sırf ora ağrı kəsici bir maddənin yerdilməsi yox, ozon qazının birbaşa həmin qığırdağın zədələnmiş hissəsi sağalmasından ibarət. Yəni ağrılar sırf sağalmaya doğru, sağalmaya bağlı keçir. Və bu xəstələr içərisində müraciət xəstələrdən bəziləri həqiqətən bir gözlənilməz bir nəticə görəndə şoka düşürlər. Çünki dəfələrlə müraciət etdiyimiz, cavab aldığımız bir xəbər, yəni həkimə, travmatoloqa müraciətimiz mütləq belə uzun müddət sürərsə, mütləq əməliyyat məsləhət görülür. Və yaxud da ki, bəzi xəstələr var ki, ümumiyyətlə əməliyyatdan qaçır, istəmir. Və belə bir xəstələrin müalicəsində sözsüz mütləq ozonoterapiya, oynaq daxili ozon inyeksiyası işinə çox yarayır xəstələrimizin. Bu həmçinin, yeni dediyim qədər, əməliyyatxana şəraitində, rentgen altında oynaq daxilinə düşülür və təsdiqlənir kontrast maddələr və ozon qazı yeridilir. Və xəstələrin şikayəti ağrıları hətta ikinci prosedurdan belə artıq azalmağa doğru gedir və bu proseduru 4-5-ə çatdırıb son nəticəni dəyərləndirəndən sonra artıq gördüyümüz işin üstünlüyünü dəyər verə bilirik.